hakimiyyətin bu hərəkəti bir daha göstərdi ki, Azərbaycan ərazisində bunların elan elədiyi sabitlik deyilən şey yoxdur. Sabitliyi hakimiyyət özü pozur. İkinci qalanda da ki, insanların konstitusiyadan verilmiş sərbəst hərəkət etmə azadlığı var. Hətta bunlar insanların o azadlığına da toxunurlar. Yəni, bu bir daha sübut elədir ki, bu iqtidarla yol getmək mümkün deyil. Bu iqtidarla normal dildə danışmaq mümkün deyil. Bu iqtidar 2013-cü ilə bu kafa ilə, bu əqidə ilə seçkilərə gedir. Və düşünürəm ki, bütün bunlar hamısı həm beynəlxalq aləm üçün, həm də ölkə işləmək üçün dərs olmalıdır və bütün müxalifət qüvvələri başa düşməlidir ki, bunların qarşısında hansı təfəkkür sahibi olan iqtidar durur. Təşəkkür edirik. Hamı özü təqdim edəriz. Sevinç Hüseynova, Müsavat Partiyasının məclisi üzvü. Mən hesab edirəm ki, bu konstitusiyanın ciddi pozulmasıdır. Mən hesab edirəm ki, konstitusiyada sadə insanların sərbəst hərəkət etmək hüququnun pozulmasıdır. Və hesab edirəm ki, Avropa Şurası bunu mütləq dəyərləndirəcək. Təşəkkür edirəm. Mehriban xanım, dəyərli Mehriban xanım, siz necə dəyərləndirirsiniz? Bilirsiniz, olayı? Mən düşünürəm ki, bu kartıcı niyə buraxdılar, ona görə buraxmadılar. Ona görə ki, Lənkəranda İsmayıllı hadisələri baş verə bilər. Ölkədə sabitlik yoxdur. Çaxnaşır əhali yeni fikir, yeni rəy, yeni hadisələr gözləyir. O baxımdan buraxmadılar.